son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ötən gün ərzində düşmənin zəfəri müxtəlif istiqamətlərində 1 ədəd piyadaların döyüş maşını, 4 ədəd qrad qurğusu, 8 ədəd topu, 2 rabitə qülləsi, 7 ədəd avtomobil texnikası məhv edilib. Yeni Sabahs xəbər verir ki, ötən gün keçirilən briefingdə Müdafiə Nazirliyi mətbuat katibi Anar Eyvazov bildirib. Anar Eyvazov deyib ki, gün ərzində düşmənin 2 artilleriya bataryası məhv edilib. Azərbaycan ordusunun Ermənistan ərazisində hər hansı məhərbi məqsədi yoxdur. Bununla yanaşı Ermənistan ərazisindən bölmələrimizin mövqeylərinə və yaşayış məntəqələrimizə ateş açan düşmən bölmələri legitim hərbi hədəflərə çevrilir. Azərbaycan ordusu dəqiq silahlarla düşmənin komanda məntəqələrini döyüş texnikasını sıradan çıxararaq onu iflic vəziyyətə gətirib çıxarıb. Müharibənin taleyini müəyyən edən isə başda Ali Baş Komandan olmaqla cəsur Azərbaycan zabit və əskərləridir. O da istisna olunmur ki, düşmənin atdığı istismar müddəti keçmiş raketlərin bəziləri uçuş trayektorlarını dəyişərək işğal olunmuş ərazilərdəki yaşayış məntəqələri və mülki obyektlərin üzərinə düşür. Oktyabrın 21-də Hərbi Hava Qüvvələrinin Su-25 həmlə təyyarəsi düşmən mövqeylərini bombardıman edib. Yeni Sabahs xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə endirilən aviya zərbələr nəticəsində düşmənin səngərlərdə və yeraltı sığınacaqlardakı xeyli canlı qüvvəsi məhv edilib. Dünyaca məşhur fotoqraf Reza Deqati Azərbaycanın işğaldan azad edilmiş Xudafərin körpüsünün fotolarını paylaşıb. Yeni Sabahs xəbər verir ki, o Instagram hesabında etdiyi paylaşımda bildirib ki, Cəbrayıl rayonu Avropa ilə Asiyanı birləşdirən ticarət yolları İpək yolunun üstündə yerləşir. Fotoqraf qeyd edib ki, Avropadakı şərqi yunaslar, İran-Türk dünyası və Çindəki şairlər, hekayələr, əfsanələr və fantaziyalarda ondan ilham alıblar. Xudafərin körpüsü 13-cü əsrdən bəri İpək yolu boyunca Azərbaycanla İran arasında əsl təbii sərhəd olan Araz çayını keçmək üçün istifadə olunan iki tarixi körpüdür. 1993-cü ildən 2020-ci ilin oktyabrına qədər Cəbrayıl rayonu erməni qüvvələri tərəfindən işğal edildi. 18 oktyabrdan etibarən Azərbaycan qüvvələri bölgəyə və bu tarixi və simbolik abidələri nəzarətə bərpa etdilər. Reza qeyd edib ki, Cəbrayıldan olan ailələr son 27 ildən sonra ilk dəfə doğma yurdlarını görə biləcəklər. Prezident köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü Hikmət Aziyev özünün Twitterdəki səhifəsində ermənilərin saxtakarlığını üzə çıxarıb. Axıraz xəbər verir ki, Hikmət Aziyev sosial şəbəkədəki hesabında iki foto paylaşaraq düşmənin saxta təbliğatını ifşa edib. Foto 1. Azərbaycanın Tərtər rayonu Ələsgərli kəndi Ermənistan tərəfindən atəşə tutuldu. Günün fotosu kimi paylaşdım. Erməni Smirs raketi mühərrik hissəsi masaya düşüb və yerə girib. Foto 2. Uğursuz erməni saxtakarlığı. Onlar hətta hörümsək torunu təmizləməyi belə unudublar, deyə Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü sosial şəbəkədə yazıb. Rusiya Federasiyasının Yerevandakı səfirliyi Azərbaycan Silahlı Qüvvələrinin zərbələri nəticəsində güya Rusiya sərhədçilərinin həlak olması haqqında şayələri təkzib edib. Yeni Sabahs xəbər verir ki, bu barədə səfirliyin Facebook səhifəsində yerləşdirilmiş bəyanatında deyilir. Kütləvi informasiya vasitələri nümayəndələrinin iki rus sərhədçilərinin ölümü ilə bağlı bir neçə mənbə eyni anda ortaya çıxan məlumatları şərh etmək istədiyi ilə əlaqədar olaraq bildiririk. Bu həqiqətə uyğun deyil. Kiyevi bu cür məlumatlarda diqqətli və tərəfsiz olmağa çağırırıq deyə diplomatik misiyanın Facebookdakı səhifəsində bildirilib.
Zaman Telegram kanalı Azərbaycan ordusunun Şuşa şəhərinə bir neçə saat əvvəl daxil olduğunu bildirib. Biz Şuşadayıq. Azərbaycan əsgərləri bir neçə saat əvvəl şəhərə daxil oldular. Döyüşlər davam edir, ancaq ordu şəhərdədir, deyə telekanal əməkdaşı məlumat verib. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiyanın məşhur Nevs nəşr məlumatı yayıb. Portal daha sonra yazır ki, oktyabrın 29-da tanınmamış Dağlıq Qarabağ Respublikasının başçısı Arayk Arturyanın Azərbaycan qoşunlarının Şuşaya doğru ilerlədiklərini və şəhərdən bir neçə kilometr məsafədə olduqlarını söyləmişdi. Xarici döyüşçülərin və muzluların Ermənistan silahlı qüvvələri sıralarında olması Restrained reportajında təsdiqlənib. Biz dəfələrlə bildirmişik ki, Livandan və Suriyadan olan muzlular həmçinin PKK terrorçuları Ermənistandadırlar. Axaras xəbər verir ki, bu barədə Prezidentin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev özünün Twitter səhifəsində yazıb. Müğənni Vüqar Muradov könüllü olaraq hərbi xidmətə yola düşüb. Pravda az bildirir ki, ifaçı bu barədə sosial media hesabında yazıb. O bildirib ki, artıq xidmətdədir. Artıq 10 gündür ki, ön cəbhədəyəm. Azərbaycan Respublikasına xidmət edirəm və şərəf duyuram. Oxumaq üçün yox, vuruşmaq üçün gəlmişəm. Tezliklə Şuşada görüşərik. Özünüzdə müqayyət olun, torpaq öz oğullarını gözləyir. Yerevan, ATƏT-in Minsk qrupunun həmsədri kimi Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin həllində neytral mövqeyini anlayışla yanaşır. Yeni Sabah xəbər verir ki, bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan Əl-Cəzirə telekanalına müsahibəsi zamanı bildirib. Rusiya ATƏT-in Minsk qrupunun həmsədridir, vasitəçisidir və bu statusuna görə öz neytrallığını qoruyub saxlamalıdır, deyə Nikol Paşinyan bildirib. Ermənistan lideri sözgedən çıxışı ilə əslində Rusiyadan gözlədiyi dəstəyi ala bilmədiyini etiraf edib. Nikol Paşinyanın bu acı etirafının təməlində isə Azərbaycanın uğurlu xarici siyasət xətti və Qarabağla bağlı həqiqətləri dünyaya çatdırılması sahəsində qazanılan uğurlar dayanır. Ermənistanın baş naziri bugün Rusiyanın neytrallığını anlayışla qarşıladığını desə də, dünən kömək üçün Moskvanın qapısını döyürdü. Bu zaman haqlı bir sual yaranır. Əgər erməni lideri Rusiyanın ATƏT Minsk qrupunun həmsədri kimi neytral mövqeyi nümayiş etdirməsini anlayırdısa, o zaman Moskvaya hərbi yardım üçün müraciətin səbəbi nə idi?